Sefer'e selam vereceğim. Bizim bu şikayetimizin sebebi bu prezident, cənab prezidentimizin verdiği adımlarla bağlıdır. Bütün Azərbaycan ölkəsində bütün təcili yardımlara, səhiyyə işçilərinə hamısına verildi. Bizim bu Abşeron rayonunda təcili yardım şöbəsinə verilmədi, poliklinikalara verildi. Bir dənə təcili yardım şöbəsinə verilmədi. Bizim də şikayətimizin səbəbi budur. Bəs onunla bağlı, yəni biz bu şikayətlərimizi eləmək üçün çıxmışıq bura. Xahiş edirəm ki, bu fikirlərimizi bizim lazım olan qurumlara çatdırasınız. Bir bu işlərlə məşğul olsunlar, bir cənab prezidentimizin verdiyi əmrə tabi olmayanları cəzalandırsınlar. Yəni budur fikirlərimiz. Bununla bağlı hara şikayət etmişsiniz? Təbibə şikayət etmişik. Təbib deyir biz deyir. Gedin, yəni baş həkimimiz var, baş həkimimizlə yəni biz yaxın düşə bildik. Səhiyyə Nazirliyinə demişik, deyiblər gedin yenə oranı məsləhət edin. Yenə də o həmin söhbətdə hara şikayət edirik. Prezidentə məktub yazmışıq, saytda yazmışıq. Yəni baxan yoxdur məsələdə. Hələ bir cavab yoxdur. 20 gündən çoxdur prezidentə məktub yollamışıq. Saytda yazmışıq, prezidentin saytında yazmışıq. Yəni baxan yoxdur bu məsələdə. Bəs bu köhnə maşınlar məsələsini aydınlıq gətirir. Köhnə maşınlar ki, bu göz qabağındadır. 24 deyil bu köhnə maşınları, 2007 maşınlardır. 24 deyil işləyənlər. Biri orada deyil, 24-dümüzü. İki dənə Volqadır. 3-4 dənə bunlardandır. Yəni işləyən maşınlarımız. Bunlar remontu da özümüz edirik. Yəni, heç. Remontu siz verirsiniz. Bəli. Bəs sizin digər işçilər hardadır? Bəli. Digər işçilər hardadır? Digər işçilər ki, nə bilim valla, yəni çox işlədə, şey işlədilər, bu çağırışlardılar, qızıl falan var. Yəni ona görə çıxa bilmirlər. İndi həkim bizim biri də gəlir, yəni yoldadır. Şoförlərimizdən gələn var yoldadır. Yəni, zəhmət deyilsin, siz belə durun, qoy bir işçilər də düşsün. Yatır, balinsadır, ağır vəziyyətdə yatır. Yəni xəstəliyi də bizim işçilərdən bir ton var, həmin xəstəlik. Aha. Yəni bu xəstəlik var, bax, bir pul da ayrılıb. Əsas odur ki, yəni bizə bir dənə səbəbi bildirirsin ki, niyə verilmir də? Yəni bir səbəbin bildirmir də. Səbəb, əsaslı səbəb gətirmir. Nə işləyirsiniz? Bizə işi səbəb, mən sürücəyəm, Əbdürrəhimi Fahir. Əsas bir əsaslı səbəb gətirmirlər ki, yəni niyə verilmir? Hələ sizə düşmür. Bir dənə söz odur ki, sizə düşmür. Mən 10 ildir işləyirəm burada. Xəstəlik olandan heç yəni qızdırmalı vızıllara da gəlmişik. Yəni gəlmişik xəstələr. Yəni telefonda deyilmir ki, gedirsən, çıxırsan görürsən ki, qızdırmalıdır xəstə. Qayıdırsan üstünə. Yəni gedib həmin yerə evə girirsən, görürsən xəstə qızdırmalıdır. Gedib daviyaya da düşmüşük neçə dəfə. Yəni gəlmisiniz, heç baxmırsınız. Bu qızdırma həmişə var, nə var? Var. Yəni biz də işləyirik amma da. Biz, neş bizə düşmür o. Kimə deyir, yox, siz işləməmişsiniz, düşmüşsünüz. Təcili yardım, prezidentimiz deməyib ki, işləyən, işləməyən, səhiyyə deyib, təcili yardım deyib, bu pul verilsin, 3 misli, 4 misli. Adiyyə gəlsin, adiyyə. O şeyləri, yəni, riayət eləyən yoxdur. Ayrılırlar, yəni, ayrı seçkili. Sizcə bunu kim edir, kim ayrılır? Yəni, biz zəng edirik, təbiblər deyirlər, baş həkimimizdən məsələn. Ha, baş həkimimiz. Baş həkim də deyir ki, sizə düşmür. Yəni, biz səbəbini deyirmir. Yəni, biz səbəbi, açıq səbəbi yoxdur. Açıq səbəbi yoxdur ki, neş düşmür də, o səbəbi. Azərbaycan hər cür şöbəsi alıb, təcili yardım, bütün şöbələr alıb bizdən başqa. Sumqayıt da alıb, rayonlar da alıb. Bizdən başqa, yəni, hər cür şey alıb. Hətta deyir, bu maşınların sürücüləri 3 dəfə alıblar. Bu ayın axırı, gələn ayın əvvəli üçün 4-cü artım alacaqdır. Nə qədərdir o artım? Artım da ki, indi 4 mislidir də maaşı. Maaşınız nə qədərdir? Maaş akılat... 600 misli manat, ya 580 manat. 580 manat akılatımız. Almanızsız haradasa 2400 manat. Ya indi onlar özləyə bilirlər də, Abdülqadirə hesablayırlar, nə deyir, nə qədər düşür, nə düşmür. Yəni... Hələ bugünə kimi bir qəpi də artım almamışsın. Yox, heç. Əmək haqqımızı da almamışsın. Əmək haqqımızı alırıq. Alırıq, amma ki, artım yox. Artımlarımızı vermirlər. Düşmür.
biz də işləyirik qızdırmağına. Öyüdə körpə uşaqlarımız gedirik evə, çıxırıq. Yəni bu verilməli. Körpələrin pulu da verilməlidir. Bir sürücümüzdür xəstəliyi ilə bu dəqiqə. Bir maşını da odur. Ailəsi də qarantində. 47.07. Bir də bir aydır qalır. Bir də məsəstramızdır, o da qarantindədir. Balinçada yatdı, çıxdı, indi evdədir, qarantindədir. O da gəlmək istəyirdi. Hətta bir telefonla əlaqə saxlayayım, mən də öz sözümü deyim. Yəni evdə Xırdalanda deyil, burada yaşayır. Bir əlaqə saxlayın. Şəhli ilə əlaqə saxlayıb, danışsın Şəhli. Arkada da. Bu tip maşınlarını yeni gətiriblər. Bu tipdən 5-ci ilini gətiriblər. Köməkçi. Qalan günləri 3 maşın işləyir. Ərazi böyük 3 dənə maşın işləyir. İşimiz də ağırdır. Həddindən ziyadə işimiz çox ağırdır. Alo. Şəhla, salam. Şəhla, yəni danış da, burada eşitirlər. Yəni danış. Doktor, burada nə baş verir və siz də tibb bacısınız və işləyirsiniz hal-hazırda da evdəsiniz deyə eşitdiyimiz gün. Mən özüm üçün xəstələnmişəm. 10 gün xəstəxanada yatdım. İndi evdə karantində evdəyəm. Evdə davam edir. Bütün maaşınızı verirler mi vaxtı vaxtına? Və maaşınızı tələb edirsiniz də siz? Evet. Prezidentin verdiyi fərman əsasən. Hə. Alo. Bəli, bəli. Aydın məsələdir. Təşəkkür edirik. Sağ ol. Doktor intervyu verir. Hadi, gəlin yerə şöyle. Ben evvel buraya geldiğimde adi şişimle, adi narkotu yok idi. Bunların davasından başladı. Şimdi hep bazı şeyler eliyorlar ama çok az. Biz televiz kimlendir. Ben televizim Cənab prezidentdən xahiş edirəm, ha çatdırır. Çünki prezident aparatdan baxdı, heç nə baxmır. Gələndə hamısı formanı cavab verirlər. Əgər prezident aparatı buna müdaxilə eləməzsə, heç bir şey görünməyəcək. Onların çünki, və onların gəlində də belə bir söz var. Kiməsə şikayət elə, yəni heç kim işindən qorxma elə bilir. Elə bil ki, hamını özəlləşdiriblər. Get neysə elə. Və hədəliyirlər hamı ki, kişiləri çıxıq işdən çıxardacaq, cid tutturacaq. Abdullah, niyə görə? Niyə görə? İnsan sözünü deyir də. Bəli, o insanlar təhqirlə, tənqidi fərqinə bilmirlər. Təhqir başqa şeydir. Bu tənqidir də, yəni nöqsanlar deyirik. Bunu eləməkdənsə, nə var o? İşçini hədələyirlər, işçini nə istəyir deyirlər. Şəxsən mənim özümdür, belə olmaz axı.